Cumartesi sen hazırlandı. Tabii şey yapayım sana. Sen tatlısı bir video hazırlamışsın. İnşallah Spiral çıkmış olacaksın. Bu günler ilk günler hazırlandı. Ben Spiral ne olsun burada bir tane bakmak var size ya. Bu ben bakıyorum. Sakin ol. Sakin ol. Ay de geldi. Happy birthday to you. Happy birthday to you. Happy birthday, happy birthday, happy birthday to you. Today is October the 19th, and yesterday when I used the contact rule, there was a student of mine who was born on the 8th, 19th, and I sent last night a message to him. His name was Ilya Adnaklasnikov. I sent my message, but later I found out that we have also some people who were born in our class in October. October, sometime next week, one of our wonderful students, Gulnar Huseynli, is gonna celebrate her birthday. That birthday is probably unique because in a new environment, in a new school, Gulnar doesn't know about it, but I hope that she will enjoy her life. Dear Gulnar, next week on the 24th or 5th, as far as I know, you have a birthday. So when you celebrate, please remember that we wish you all the best for your life. May you have a long life, and may your life be peaceful, eternal, and healthy. So I wish you my best in your efforts and in your life. Can I Salam Gülnar, sənə arz günü təbrik edirəm. Ağıllı, nəm savadlı, tərbəli qızın nə arz eləmək olarsamsın, sənə arz eləyirəm. Qoy baxınca gün yox, axarınca olsun, nəsə belə illərə girişək. Bütün qrup yoldaşları, universitet yoldaşları, sənə təbrik edirəm, nəsə belə illərə imtihanladın, nəsə 100 olasın. Bir adam axın oxu. Bunu ben, bunu sən, şunu ben, şunu sən, gülü ben, gülü sənə diyorum, səni təbrik eləmdən. Rızadından təbrik edirəm. Ona dərslərində, ona həyətdə uğurlar arzulayıram. Başta.
ki, gəl burada Gulnar kimi danış. Mən də alınma ki, gəlmədi. Hər şey sənə yaxşı sağlayıram. Bir təbii yoldaşı olaraq, hər şey gözəl olmasını və hər şey gözəl olmasını deyirəm. Gülnara günüm də mübarək olsun. Necə ki, orta məktəbə əla yeməkləyəndə fikirləyirsən, hazırlayın ki, eləcə də ayrı məktəb fikirləyəcək. Sən hamımızın fəhrəsin. Gün o gün olsun, səsin layiq olduğu yerdən gəlsin. Bu nəsibəti ilə səni ürəkdən təbrik edirəm. Allah eləsin, dərslərində belə gözəl-gözəl adlar qazan. Belə gözəl-gözəl nailiyyətlərinə çağır. Belə hər bir arzularına çat, Allah o günə qoysun. Amin. Dilə darıxmışam sənsiz. Darıxmıram. Gülnar, ah günün nəsibətində səni təbrik edirəm qızım. Arzu edirəm ki, sənin qazandığın uğurlar hər il yaşından qat-qat artı olsun. Öpürəm səni. Qeyd gedir mi? Başlayayım mı? Gülnar, bu 5-ci səfərdir ki, sənin az gününü təbrik edirəm. 4-də də bacın yaratmıyor. Deməli, sənin az gününü təbrik edirəm. Neçə-neçə belə gözəl günlərə çıxasan. Həmişə güləriz, mehriban olasan. Ən gözəl günlər həmişə qismətin olsun. Həmişə nə eləyim, necə eləyim deməyəsən. Canım sadə etsin, o universitetində ən yaxşı qiymətlərlə yekunlaşdırasan. Bizim yenə də bizim gözəl böyük bir fəxrimiz olasan. Ayrı nə deyim, öpürəm səni, bağrıma basıram. Görək Allah qoysa bu səfər alındı deyəsən. Sağ ol. Bilim, mən də səni təbrik edirəm. Öpürəm çoxlu-çoxlu, böyük qız olasan. Ay günüm, səni təbrik edirəm. Ay günüm, təbrik edirəm. Sağ ol, mənim qızım. Neçə belə ad günlərinə çıxarsan, neçə belə yaşlara çıxarsan. Nəmiz, böyüyüb, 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 yekə qız olasan. Sağ ol.